Mən hər şeydən və hər kəsdən qorxuram. Bəli. Bəlli bir yaşa çatmışam. Amma mən insanlarla ünsiyyətdən qorxuram. Mən çalışmaqdan qorxuram. Mən həyatımı qurmaqdan qorxuram. Həyatımı qurmaq üçün addım atmalıyam. Bir addım atmaqdan qorxuram. Və ən acınacaqlısı öz haqlarımı, hüquqlarımı müdafiə etməkdən qorxuram. Özümü təsdiqləməkdən qorxuram. Sözümü deməkdən qorxuram. Bəli. Çünki mən düşüncələri xəstə, düşüncələri problemli və psixoloji dəstəyə ehtiyacı olub da bu dəstəkdən yayınan, ümumiyyətlə bunu özünə yaxın buraxmayan və ümumiyyətlə yaxud da bu barədə heç bir məlumatı olmayan, düşüncə barədə aciz, zəif, ananın və atanın himayəsində böyümüş bir övladam. Oğulam, qızım. Mənə çünki hər zaman uşaqlıqda, yeniyetməlik çağlarımda valideynlərim kimlərləsə mübahisə yaşanmasın deyə, kimlərsə bunlara mən barədə bir söz deyər deyə, qapısını döyər deyə, söz-söhbət olar və camaat nə deyər? Camaat bizim barəmizdə pis düşünər deyə susturulmuşam. Bəli. Və hər zaman mənə tapşırılıb ki, kimsə sənin sözünü kəsib, səni günahlandırsa belə, sən sus. Sən yola ver. Sən baş qoşma. Amandır. Haqqını müdafiə edərsən. Amandır. Özünü müdafiə edərsən. Amandır. Öz azad sözünü, fikrini deyərsən. Bizə söz gələr. Amandır. Sən öz istəklərinin arxasınca gedərsən. Camaat nə deyər? Bizə söz gələr. Yoldaşın nə desə sən yola ver. Qaynanan nə desə sən yola ver. Ac qal, susuz qal, baxımsız qal. Sən yola ver, sən döz. Camaat nə deyər? Və o düşüncə mənə o qədər hakim kəsilib ki, mən bugünkü gün artıq istəsəm belə öz haqlarımı müdafiə edə bilmirəm. Və istənilən bir situasiyada mənə qorxu gəlir. Bu cavabı verimmi qarşı tərəfə, yoxsa susummu? Vermək istəyirəm, demək istəyirəm. O cavabı onun qarşısına qoymaq istəyirəm. Və yaxud da bir addım atmaq istəyirəm. Qorxuram. Çünki sonra mənə deyiləcək ki, bu problemi sən yaratdın. Sənə deyilmişdi axı sus. Bax görürsən, sən öz haqqını müdafiə etdin deyə sən şərləndin. Sən öz haqqını müdafiə etdin deyə sənə bu söz deyildi. Sən öz haqqını müdafiə etdin deyə sənin ailən dağıldı. İndi camaat nə deyəcək? Bizim düşüncəmiz xəstədir axı. Bizim düşüncəmiz xəstədir axı, ay bala. Ay oğlum, ay qızım. Sən bizə niyə əzab çəkdirirsən? Biz axı gecə-gündüz yata bilməyəcəyik ki, camaat nə deyər? Biz axı gecə-gündüz yata bilməyəcəyik bizim oğlumuza, qızımıza öz həyatın seçdi deyə, öz sözün, öz düşüncəsin, öz dəyərlərin seçdi deyə bu söz deyildi. Bu qarşılıq verildi. Biz yata bilmirik axı, çünki sən bilirsən axı, bizim düşüncəmiz xəstədir. Heyf. Doğrudan da heyf. Ona görə də hər zaman mən deyirəm, bir psixoloq olaraq deyirəm bunu ki, bir insan 100
seansa gəlsin, milyon seansa gəlsin. Psixoloq dəstəyi alsın. Ailədən baltalanırsa, ətrafından baltalanırsa, zərbə alırsa, o insana biz də kömək edə bilmirik. Ona görə də dəyişmə başlamaq istəyən insan birinci öz ətrafından başlasın.